Son zamanlarda dünyanın bir çox ölkəsində aparılan sistemli araşdırma nəticələrinə görə COVID-19 və qriplə bərabər xroniki virus infeksiyaları, məsələn, insan immun çatışmazlığı virusu, hepatit C və sinokonji viral xəstəliklər, ürək xəstəlikləri və insult riskini kəskin artırır. Araşdırma çərçivəsində 155-dən çox elmi tədqiqat analiz edilib və müəyyən olunub ki, qrip infeksiyası zamanı ilk 7 gündə infarkt riski 7 dəfədən çox artır. Xronik infeksiyalarda uzun müddətli risk yaradır. Məsələn, insan immun çatışmazlığı virusu infeksiyaları olan şəxslərdə koronar ürək xəstəliyi riski 60%, insult riski isə 45% qədər artıb. Alimlər bildirirlər ki, viruslar damar sistemində iltihabi prosesləri stimullaşdıraraq damar divarlarını zədələyir. Qan daha asan vaxtalanır və bu hallar infarkt və insultu sürətləndirə bilər. Mütəxəssislər qeyd edir ki, pandemiya sonrası dövrdə virusların ürək-damar xəstəliklərinə təsiri daha çox diqqətlə alınmalıdır. Xüsusilə infeksiyadan sonra ilk həftələrdə riskin yüksək olması səbəbindən həkim nəzarəti artırılmalı və profilaktik tədbirlər gücləndirilməlidir.